Son illər bir-birinin ardınca baş verən xoş hadisələr 2023-cü ildə daha pik həddə çatdı. Hərbi zəfərimiz və ərazi bütövlüyümüzün bərpasının ardınca ölkənin hər yerində suverenliyin bərqərar olunması ilə bu ildə dövlətçilik tariximizə qızıl hərflərlə yazıldı. Bütün bu tarixi proseslərin məhz 2023-cü ildə baş verməsi Heydər Əliyevilinə xüsusi əzəmət gətirdi. Yaşanan hadisələrin tarixi əhəmiyyətini anlamaq üçün Azərbaycanın müstəqilliyinə qarşı silahlı quldur fəaliyyəti göstərən erməni daşnaq cinayətlərinin xronikasına qısaca nəzər yetirək. 1918-ci ilin mart qırğınlarını törətməklə Azərbaycanın müstəqil dövlət kimi formalaşmasının qarşısını almağa çalışdılar. Başda Qarabağ olmaqla Azərbaycan hökumətinə qarşı gerçəkləşdirdikləri cinayətlərlə Azərbaycan Xalq Cümhuriyyətinin 23 aydan sonra hərbi güclə devrilməsinə səbəb oldular. 1990-cı ildə törədilən 20 yanvar faciəsi də erməni separatizminin real nəticəsi idi. 1992-ci ildə isə Xocalı soyqırımını həyata keçirməklə Azərbaycana qarşı erməni separatizmini genişləndirmək, həmçinin erməni xofu yaratmağa çalışdılar. Sadəcə, kiçik bir qismini sadaladığımız faktlardan göründüyü kimi, Azərbaycan 100 ildən çox müddətdə Ermənistanın təcavüzkarlığı, işğal təhdidləri ilə üz-üzə olub. Dəyişən istənilən ictimai-siyasi şəraitlərdə erməni millətçiləri və din xadimləri bəd niyyətlərini həyata keçirmək üçün riyakarlıq və hiləgərlik ediblər. Ərazilərimizi 30 il işğalda saxlamaqla yanaşı, davamlı olaraq atəşkəsi pozmaqla isə dövlətimiz üçün növbəti təhlükələr yaradırdılar. 2020-ci ildə də davam edən bu təxribatların qarşısını almaq üçün Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Qəhrəman Azərbaycan ordusu işğalçıya qarşı cavab tədbirlərinə başladı. Cəmi 44 günə rəşadətli hərbi qələbə əldə edərək işğala son qoydu. Təəssüf ki, daim xarici qüvvələrin təsiri altında Azərbaycana qarşı işğalçılıq siyasəti yürüdən Ermənistan kapitulyasiya aktını imzalayandan sonra da bir müddət təslimçilik öhdəliklərini yerinə yetirmədi. Prezident İlham Əliyevin sülh və mehriban qonşuluq çağırışlarını düzgün dəyərləndirə bilmədi. Təcavüzkar ölkə xarici havadarlarının himayəsi ilə yenidən revanşist cəhdlərə başladı. Azərbaycansa Xankəndi və onun ətrafında törədilən terror aktlarına seyirçi qalmadı. Davam edən təhdid və təhlükələrin genişləndiyini nəzərə alaraq, 2023-cü ilin sentyabrında təxminən 23 saatlıq antiterror tədbirləri ilə ölkə ərazisində erməni separatizminə son qoyduq. Suverenliyimizi bərpa etdik. Azərbaycanın dövlət hüdudları çərçivəsində suveren hüquqlarını bərpa etməsinin Heydər Əliyev ilində baş verməsi özündə böyük siyasi mənəvi əlamətlər ehtiva edir. Çünki Ulu Öndərin ən böyük arzusu və amalı Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin bərpası idi. İşğalda olan torpaqlarımızın düşmən tapdağından mütləq azad olunacağına hər zaman inanan ümumilli lider nikbinliyi ilə Azərbaycan xalqını da mübarizəyə ruhlandırmışdı. Dahi şəxsiyyətin müəyyən etdiyi müstəqillik və inkişaf modeli sayəsində ötən dövrdə Azərbaycanda güclü ordu quruculuğu həyata keçirilib. Çox istiqamətli xarici siyasət və çevik diplomatiya strategiyası sayəsində Azərbaycana dost və tərəfdaş olan ölkələrin sayı durmadan artır. Azərbaycanın haqq səsi beynəlxalq arenada daim müdafiə olunur. Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən dəqiq siyasət, həssas diplomatiya Azərbaycana qarşı tətbiq olunan təxribatları dəf edir.